Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov tərəfindən keçirilən növbəti səyyar qəbulda sakinlər tərəfindən qaldırılan problemlər həll edilib. Şəhərin 4-cü mikrorayon ərazisində təşkil olunan qəbulda Şəhər İcra Hakimiyyətinin məsul şəxsləri, idarə müəssisə təşkilatlarının rəhbərləri, şəhid ailələri, qazilər və şəhər sakinləri iştirak edib. Vurğulanıb ki, Sumqayıt şəhərində vətəndaşların problemlərinin dinlənilməsi və həll edilməsi daim diqqət mərkəzində saxlanılır. Bu məqsədlə səyyar qəbullar keçirilir. Bu görüşlərin əsas məqsədi vətəndaşlarla birbaşa görüşmək, onların problemlərini müəyyən etmək və mümkün qədər qısa müddətdə həll etməkdir. Qəbulda sakinlərin sosial müdafiə, mənzil məişət şəraitinin yaxşılaşdırılması, məşğulluq, kommunal xidmətlər, yol infrastrukturu və digər məsələlər dinlənilib. Qəbul zamanı vətəndaşlar tərəfindən qaldırılan məsələlərin bir qismi yerindəcə həll olunub. Araşdırılmasına ehtiyac olan digər məsələlərin isə qanunvericiliyə uyğun, operativ həlli üçün aidiyyatı qurumların rəhbərlərinə tapşırılaraq nəzarətə götürülüb. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.